Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Məşhur Yapon alim Katsuza Nishinin 6 qızıl qaydası. Bu qaydalara gündə 2 dəfə, səhər və axşam əməl etsəz, həmçinin sağlam qidalansanız, başda xərçəng olmaqla bütün xəstəliklərdən ömrünüzün sonuna kimi qurtulacaqsınız. Bəli, düz eşitdiniz. Bugün sizə Nishinin 6 qızıl qaydasından birincisi barədə məlumat verəcəm. Diqqətiniz məndə olsun. Dəyərli izləyicilər, bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi, şərh yazmağı, bir bax YouTube kanalımıza abunə olmağa sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Onurğadakı diskomfort hissinin aradan qaldırılması və ağrıların azalması üçün Yaponiyalı Loğman Katsuza Nishinin sistemini sizə təqdim edirəm. O, şəxsi təcrübələrinə əsaslanaraq bel ağrılarını müalicə edirdi. Onun gimnastika təliminə təkcə gimnastik hərəkətlər deyil, həmçinin düzgün qidalanma da daxil idi. Nishi sistemini tətbiq edənlər sağlamlığının qeydinə qalacaq, gec qocalacaq, stresə qarşı müqavimətli olacaq. Buyurun, izləyək. Birinci qayda, düz və bərk yataq. Sağlam qalmaq və uzun ömür sürmək istəyən hər kəsin çarpayısı düz və bərk olmalıdır. Lakin onu incitməyəcək şəkildə. Üstünüzə saldığınız örtük nazik olmalıdır, amma üşüməyəcək dərəcədə. Yataqda arxası üstə düz uzanmağa nail olun. Təbii ki, uzun illərin pis vərdişindən yağa qurtarmaq asan olmayacaq. Bir müddət əzab çəkəcəksiniz, yuxunuz qaçacaq, dərhal yanı üstə çönməyə cəhd edəcəksiniz. Amma mənə inanın, əzab çəkməyinizə dəyər. Bunun mükafatı şirin yuxu, sağlam bədən və sağlam ruh olacaq. İlk vaxtlar arada hərdən bir yan üstə çevrilə bilərsiniz, amma bunu edəndə qamətinizi bükməyin, büzüşməyin. Ən başlıcası isə özünüzü yenidən arxası üstə uzanmağa məcbur edin. Gec tez vəziyyətə alışacaqsınız, amma soruşa bilərsiniz, bunun sağlamlığa nə dəxli var? Əvvəla düz uzanarkən bədənin bütün hissələri yükü bərabər şəkildə bölüşdürür. Qan bədənə rahat yayılır. İkincisi, əzəllər yumuşalır. Üçüncüsü, ayaq üstə qalarkən, yaxud iş masası arxasında əyləşərkən, əyilən və yerindən oynayan fəqərələr imkan tapıb düzələcək. Bərk yataq dərinin öz funksiyasına düzgün yerinə yetirməsinə şərait yaradır. Qara ciyəri pis vəziyyətə düşməyə qoymur. Bədənin üst qatlarında yerləşən venalar qanı geri, ürəyə tərəf rahat qovur. Bu da öz növbəsində qara ciyərin fəal işləməsini təmin edir. Nəticədə gün ərzində bədənə yığılan gərəksiz maddələr buradan kənar edilir. Lakin iş bununla bitmir. Sinirlər müxtəlif təzyiqlərə və gərilmələrə məruz qalmır. Bütün gecəni dincəlir. Yoğun bağırsaq isə qəbizlik kimi böyük bir bəladan azad olur. İnsan qədim zamanlarda 4 ayaq üstə gəzib. O vaxt insanın fəqərə sütunu üfüqi şəkildə formalaşmışdı. Belə fəqərə sütunu hər hansı bir təzyiqə, stresə, gərginliyə asanlıqla tab gətirirdi. İnsan dik gəzəndən sonra isə dinamik çətinliklər baş verdi və fəqərə sütunu orqanizmin ən kövrək və tez sıradan çıxan hissəsinə çevrildi. İnsanın fəqərə sütunu 33 fəqərədən ibarətdir. Bir-birinin üstündə yerləşən bu fəqərələr vahid sütun əmələ gətirsələr də, öz funksiyalarına görə 5 qrupa bölünürlər. Yuxarıdakı 7 fəqərə boyun fəqərəsi, sonrakı 12 fəqərə döş fəqərəsi, aşağıdakı 5 fəqərə qurşaq fəqərəsi, üçbucaq əmələ gətirən daha 5 fəqərə çanaq fəqərəsi və sonuncu 4 fəqərə büzdün fəqərəsi adlanır. Ayrı-ayrı fəqərələrin birləşərək əmələ gətirdiyi burnun içində onurğa beyni yerləşir. Hər fəqərənin ortasında iki yan çıxıntı olur ki, bunlar fəqərəni zərbədən qorumaq funksiyasını daşıyır. Fəqərənin hər birində kiçik yarıqlar, yəni fəqərə arası kanal yerləşir. Buradan sinirlər və qan damarları keçir. Onlar hər hansı bir dəyişikliyə qarşı çox həssasdır. Bu cür həssas damarlar bədənin hər tərəfinə yayılır. Hər bir fəqərə çox asanlıqla ümumi sütundan aralana, yaxud da sıradan çıxa, sürüşüb yana əyilə bilər. Bütün bunların hamısına burxulma deyilir. Fəqərə burxularkən əsəbləri və qan damarlarını sıxır. Bu vaxt sinirlərin uçları öz funksiyasını düzgün yerinə yetirə bilmir. Nəticədə müxtəlif xəstəliklər baş qaldırır.
Nişinin çox şaxəli tədqiqatları belə bir fakt üzə çıxarıb. Burxulmaya ən çox meyilli olan 1-ci və 4-cü boyun, 2, 5 və 10-cu döş fəqərələri, 2-ci və 5-ci qurşaq fəqərələridir. Lakin fəqərələrin hər biri burxula və zədələnə bilər. Bunları deməkdə məqsədim odur ki, hər kəs bilsin, bizim sağlamlığımız həm qidadan, həm də fəqərə sütununun vəziyyətindən asılıdır. Məhz buna görə düz və bərk çarpayı lazımdır ki, fəqərə sütunu üfüqi vəziyyətdə qalsın və əziyyət çəkməsin. Gündüzlər isə başı dik tutub gəzmək, oturmaq və iş görmək lazımdır. İnsan yatanda, yol gedəndə, masa arxasında iş görəndə, çörək yiyəndə, televizora baxanda da, bir sözlə, hər vaxt fəqərə sütununun qeydinə qalmalıdır. Nişi xəbərdarlıq edirdi. Əgər yumuşaq yataqda xumarlanmağı xoşlayan adam öz sinirlərinin atrofi olunmasına və iflic vəziyyətə düşməsinə imkan verirsə, xəstəliklər dəvət gözləmədən onun qapısını döyəcək. Çünki sinir telləri sıxılarkən qaraciyərin sekresiyası pozulur. Bu da qan tənzimlənmə işinin pis aparılmasına səbəb olur. Qan çirklənir və çirklənmiş qan bütün bədəndə dövran edir. Bunun nəticəsində hüceyrələr kütləvi şəkildə qırılır. Ayrı-ayrı orqanlar isə sıradan çıxır. Bərk və düz yataq həm də dərinin öz funksiyasını düzgün yerinə yetirir. Üçün şərait yaradır. Dəri isə orqanizmə oksigen və azot bıraxan, şlakları və sidik materialları orqanizmdən kənarlaşdıran milyonlarla borulardan ibarətdir. Orqanizmin 25%-ni təşkil edən dəri pis işləyəndə, hər şeydən öncə qaraciyər sıradan çıxır. Düz yataq yoğun bağırsağın yaxşı işləməsi deməkdir. Nişi sisteminin birinci qaydası bizi azar bezardan yaxa qurtarmaqla bərabər, heç vaxt xəstələnməmək şansı da verir. Ona əməl edən həm qamətli, həm yaraşıqlı, həm də ki cavan qalır. Dəyərli izləyicilər, bugün sizə Kaçuza Nişinin 6 qızıl qaydasından birincisini təqdim etdim. Digər 5 qızıl qayda isə kanalımızda video şəklində paylaşılacaq. Həmin videoları Birbax YouTube kanalında izləyə bilərsiniz. Bugünlük də məndən bu qədər. Bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.